Nizami rayonunun Qaraqarayev prospektində yerləşən Vətən müharibəsi şəhidlərinin xatirə kompleksinin qarşısında anın günü ilə bağlı tədbir keçirilib. Tədbirdə ictimaiyyət nümayəndələri, ziyalılar, gənclər iştirak ediblər. Tədbirdə şəhidlərimizin əziz xatirəsi ehtiramla yad edilib, ruhlarına dualar oxunub. Allah rəhmət eləsin. Rəhmət eləsin. Mərasim Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi və şəhidlərimizin əziz xatirəsinin yad edilməsi ilə başlayıb. Sonra xatirə kompleksinin qarşısına gül dəstələri düzülüb, şəhidlərin ruhlarına dualar oxunub. Tədbirdə çıxış edənlər Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüşlərdə iştirak edən rəşadətli ordumuzun qəhrəmanlıq sannaməsindən danışıblar. Xüsusi vurğulanıb ki, Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Şanlı ordumuz bütün ərazilərimizdə suverenliyimizi təmin edib. İnanırıq ki, bundan sonra da dövlətimiz qarşısına qoyduğu bütün hədəflərə çatacaq, deyə çıxışçılar bildiriblər. Daha sonra tədbir iştirakçıları Keçlədə yerləşən Şəhidlər Xiyabanını ziyarət ediblər. Qeyd edək ki, Nizami rayonu Vətən Müharibəsi Şəhidləri Xatirə Kompleksinin yerləşdiyi park 2021-ci ildə Missiya Media Qrupunun sosial layihələri çərçivəsində ərsəyə gətirilib. Leyla Səməndər, Xaqani Hüseynov, Heydər Həsən, Missiya TV.